Kablıyorum da ağzına. Tütün koymuyorsun da kablıyorsun ağzına. İki tane polis ne eleyecek ki? Bak iki tane polis diyor ne eleyecek bir cumun da. Ha böyle çekirem hiç çekme öyle. Çek sana prezident, sana İlham Əliyev. Bak beləsi var aynı bu gündən. Kesin beni ne kesin kimde telefon var? Benim başıya. Benim başıya. Yığışın hamısı söhbə edir. Polislər, polislər. Polislər cəmaatı qırır. Polislər, cənab prezident, polislər cəmaatı. Cənab prezident, polislər öldürür adam. Ay cənab prezident, xahiş edirəm sizdən. Kəsin məni, nə çəkin? Kəsin məni başqa, qoy bilsinlər. Nə zülüm edirlər bir də? Haqqınızı tapdan edin. Sibatın yürü, sibatın yürü. Qorxu mənim əsasdan. Baksın da hemen ne yiyecek ki? Çek gidin kardeş. Çək. Həti yaxın buradan düşərməsin. Cənab İlham Əliyev, bizim rayon, Beləsvar rayonu bu gündədir. Siz söz deyirsiniz, xahiş edirəm. Bunu yerinə yetirən yoxdur, cənab prezident.